olsun. Mən də inşallah bir dənə. Əslində motiv özü, yəni məğzi özü dinidir, amma ola bilsin ki atlar çəkilir bir də. Yəni tutan adam tutur, nədən danışılır. Xəyallarım düyün düyün, fikirlərim qəliz qəliz. Xəyallarım düyün düyün, fikirlərim qəliz qəliz. İçimdə ah bulud bulud, gözümdə yaş dəniz dəniz. Gözüm yaşıyla yolların təmizlərəm təmiz təmiz. Amandı toz toxunmasın qədəmlərin dəyən yerə. Ümid işıqlı gözlərim yola dikildi gəlmədi. Könül sarayı gün və gün uçub söküldü gəlmədi. Başım ağardı gəlmədi, belim büküldü gəlmədi. Nə baxdı dən düşən yerə, nə baxdı dərd əyən yerə. Çətri beşt bəha deyil, həvayi muyi yaridən. Bəha deyil, bəha olan bəhayi muyi yaridən. Səba danışma gəl mənə səfayı köyü yaridən. Toxunma sarı simlərə, duz atma göynəyən yerə. Xəzan ötürdü növbəsin, əcəb bahar vaxtıdır. Şərabı vəsli içmişik, gözün xumar vaxtıdır. Şərabı vəsli içmişik, gözün xumar vaxtıdır. Könül oyandı bəxtimiz, vüsal yar vaxtıdır. Gərək bugün gecikməyim, ölüm görüş deyən yerə. Gərək bugün gecikməyim, ölüm görüş deyən yerə.